dünyaya həqiqəti çatdırmaq üçün maksimum dərəcədə fəal iştirak edirik. Döyüşkənlik ruhu biz də arxa cəbhədə hiss edirik. Bizim tanınmış idmançılarımız döyüş bölgələrinə gedirlər, əskərlərə dəstək olaraq onların yanında olurlar. Döyüşən tələbələrim var. Deyirəm ki, bəs gedirsiniz ora bizə də demirsiniz. Deyir, müəllim, siz vaxtında elədiyinizi eləyibsiniz. Deyir, biz buraları təmizləyək, siz bura gəzməyə gələk. Bir-birimizi sevək, bir-birimizi qoruyaq, torpağımızı qoruyaq. Azərbaycan, can verirəm Azərbaycan. Bir tərəfdə yağlı yeməklər çox ləzzətli, çox dadlı. Bir tərəfdə kalorisiz yedik həm də faydalı. Haydi yarışsın yağlı və diyetik, bu yarış düşdü qaydalı. Haydi görək bizə hansıdır uyğun, dadlı yoxsa faydalı. Baş sponsor Zeytun Bağları, sponsor Azərduz və Filli Çayı. Xoş gördük sizi, hörmətli tamaşaçılar. Hər vaxtınız xeyirli olsun, uğurlu olsun, sözsüz ki, ruzulu, bərəkətli olsun. Və mən artıq Nazilə xanımı salamlamaq istəyirəm, çünki qonaqlarımız var, həddindən artıq maraqlı qonaqlarımız var. Ona görə də çox uzatmıram bu prosesi. Nazilə xanım, xoş gördük sizi. Xoş gününüz olsun. Gözəl xanım, Nazlı xanım, şirniyyatları məşhur olan xanım, başqan şirniyyat evinin şirniyyatçısıdır. Nazilə xanım, necəsiz, əhvalınız, ruhiyyəniz? Yaxşı, çox sağ olun. Hər zaman yaxşı olun. Yaxşı olun ki, o pişirdiyiniz şirniyyatlar belə daha ləziz, daha dadlı çıxsın əlinizdən. Bu günlər biz xurmalı, qozlu bir desert hazırlayacaq, balaca xırda batonçıqlar hazırlayacaq. Deməli ki, gördüyünüz kimi xurmalar yarılır, arasından tumu çıxarılır və əvəzinə qoz qoyulur. Tumun əvəzinə qoz qoyulur. O enerji mənbəyi daha bu xurmalı, qozlu, maşallah. Amma yemək lazımdır bu aralar. Bəli, yəni, pandemiya dövrünə görə. Zəhləməsin, bəli, bu koronavirusla biz mübarizə aparıq. Xüsusilə hal-hazırda həkimlərimiz, dietoloqlar da deyir ki, yeməyinizdən qalmayın. Elə bir fürsət də düşüb, bizim üçün bir bəhanə olur. Bəhanə o yüzden bax, belə enerjisi bol olan qidalar yemək lazımdır. Bəli, sonra isə xəmir yoğrulur. Xəmirin tərkibində 500 qram un, yağ 250 qram, xama 250 qram, şəkər kirşanı 40 qram, 20 qram vanil, 20 qram maya, 5 qram vanil, 5 qram duz əlavə edirik. Xəmir yoğrulur. Xəmir yoğrulduqdan sonra nazik açılır rulet formasında. Arasına həmin bu içlik xurma ilə qoz düzülür, bükülür. Xəmri nazik olur, arasında isə qoz xurma. Sonra onlar doğranılır, hissələr xurma boyu doğranılır, üstü yumurtalanılır, 180 dərəcədə bişirilir. Mütləq üzərinə küncüt tökürük ki, o da ona bir dad verir. Bəli. Başda hazırlamağa xurmalı, qozlu şirniyyat hazırlayır. Sevənlər çoxdur, yəni quru meyvələrdən şirniyyatlar hazırlayıb yeyənlər çoxdur. Bu arada da bunu elə həmin o reseplərin yanında mütləq şəkildə yer eləyərsiniz, hazırlayarsınız evinizdə. Bəli, qonaqlarımız demişkən, Nazilə xanım da, mən də biz sevirik bizim yanımıza qonaqlar olsun. Gəlsinlər, danışsınlar, ürək sözlərini desinlər, ifaçısa ifasını etsin. Gələn qonaqlarımızla ünsiyyət qurmaq çox gözəldir. Əla xüsusda bugünkü qonaqlarımız, mən elə istəyirəm, hər iki qonağı bir yerdə dəvət edim bizim mətbəximizə. Sevinç xanım Ağasiyeva, bəstəkar, müğənni. Xoş gəlmişsiniz Sevinç xanım, buyurun. Çox gözəl görsənirsiniz, maşallah olsun. Allah bəd nəzərdən uzaq eləsin. Və bizim çox sevdiyimiz bir insan bugün bizim qonağımızdır. Karate üzrə iki qat dünya çempionu, Fövqəladə Hallar Nazirliyinin İdman və Sağlamlıq Mərkəzinin rəisi polkovnik Füzuli Musayev. Siz də xoş gəlmişsiniz. Maşallah olsun. Bax, burada dayanın, zəhmət olmasa, amma bəli, təəssüflər olsun ki, bu məsafəni biz qorumalıyıq. Xoş gəlmişsiniz hər ikiniz. Necəsiniz? Bir vətənpərvər kimi bu son ayda baş verənlər sizə necə təsir edir? Ümumiyyətlə, ovqatınız hal-hazırda necədir? İlk öncə onu deyim ki, təbii ki, nə mən, bütün Azərbaycan xalqı bir gün sevincin hissindədir. Çünki bugünkü gündə Azərbaycan 30 ildir gözlədiyi artıq ki, reallığa çevrilir və təbii ki, Ali Başkomandanın rəhbəriyyə altında bizim şanlı ordumuz torpaqlarımızı azad edir. Demək olar ki, əsas məsələmiz
artıq bir aydır başlayıb və torpaqlarımız da getdikcə hər gün bir şad xəbər eşidirik, hansısa bir kənd, maşallah, hansısa bir bölmə, bölgə bizim azad olunur. Bu bizim təbii ki hamımızı sevindirir, bütün Azərbaycan xalqını sevindirir, fürsətdən istifadə edib bütün ordumuza, başda Ali Başkomandan olmaqla mən hamısına can sağlığı, uzun ömür, möhkəm olsunlar. Və inanıram ki, yaxınlarda biz artıq Qarabağın azad olunmasını eşidəcəyik və onu böyük bir bayram eləyəcəyik. İnşallah. Buyurun, siz özünüz necə hiss eləyirsiniz? Məndə də Füzuli müəllimin bütün sözlərinə mən də qoşuluram və ilk olaraq onu deyim ki, o abu hava, o döyüşkənlik abu havası biz insanlarda da var. Əlaxsus da arxa cəbhədə biz də sosial müharibədə iştirak edirik. Yəni, mənim kimi sənətçilər də var, şairlər var, ümumiyyətlə sənət adamları var. Bəli, biz də həm ingilis dilində, həm rus dilində daha çox bu dillərdə dünyaya həqiqəti çatdırmaq üçün maksimum dərəcədə fəal iştirak edirik. Yəni, o ruh, yəni ki, o hərbi ruhu biz də burada, o döyüşkənlik ruhu biz də arxa cəbhədə hiss edirik. Və buradan mən tək böyük bir arzum var, əskərlərimiz sağ salamat, Allah onlara gücü qüvvət versin. Sağ salamat qələbə ilə qayıtsınlar. İnşallah Allah ordumuzu qorusun, Allah dövlətimizi qorusun və hər gün doğrudan da bu şad xəbərləri artıq alışmışıq eşitməyə və böyük qələbəni gözləyirik. Və Sevinç xanım, sizin səhnə adınız çox gözəldir, çox maraqlıdır. Maşallah olsun. Özünüz də söylədim, gözəlsiniz. Siva xanım deyə istəyirəm müraciət edim sizə. İstəyirəm Siva xanım, sizin bir ifanızı eşidək, sonra sözsüz ki davam edəcək söhbətimizə. Deməli, mahnı Diriliş Marşı adlanır. Bu, iyul hadisələrindən sonra məndə o Polad Həşimov bizim qəhrəman şəhidimiz, deməli, o xəbəri eşidəndən sonra o ruhda olarkən mən bu mahnını bəstələdim, marşı bəstələdim. Sözləri Eyyub Qiyasa aiddir, musiqisi mənə aiddir. Diriliş Marşı. Buyurun, eşidək sizin. Eşq olsun Azərbaycan ordusuna, yaşasın Azərbaycan! Olacaksan, sönmez bir ocaksan, yanacaksan.
sağ ol. Çox təşəkkür edirik Seva xanım. Çox maraqlı ifadə. Deməli Füzuli müəllim, bu Gəncədə, Bərdədə baş verən hadisələr, bildiyim qədər siz də olmuşsunuz həmin adı hadisələrin içərisində. Təbii yəni, ki, bu barədə bilirsiniz ki, artıq bunu bütün beynəlxalq aləmə biz çatdırırıq. Ancaq beynəlxalq aləmdə buna biganə yanaşırlar. İstər Gəncədə olan hadisə, istər son Bərdədə olan hadisədə mülki insanların həyatını itirməsi, əlaxüsusda bunların aralarında uşaq olması, bu təbii ki, daha da adama təsir eləyəndir. Mən bir gəncəli kimi Gəncədə olan hadisələrdə baş çəkdim olan yerdə. Təbii ki, çox ürək ağrısı ilə oraları gördüm və tanıdığım insanlar çox idi orada. Hətta həyatını itirmişlərin arasında da tanışlarım var idi. Allah rəhmət eləsin. Amin. Yaralılarımıza Allah şəfa versin. İstər Gəncədə, istər Bərdədə, istər ümumiyyətcə bütün bugünkü gündə müharibə şəraitindəyik və müharibə gedən bir yerdə bizim əsgərlərimizin də şəhid olanları var və yaralılarımız var. Bütün hamısına ölənlərə rəhmət, qalanlarına şəfa diləyirəm. Bax, getdiniz, o körpü uşaqları, o düşmənlərimizin sözsüz ki, terroru, təxribatı hansı hisləri keçirdiniz? Uşaqları... İnansınız ki, mənə yuxu kimi gəlirdi ki, bu ola bilməz axı, insan insana qarşı belə bir şey eləyə bilməz. Biz, aydın məsələdir, biz hərbiçiyik, müharibə elə bir, hər bir ölkə üçün müharibə var. Təbii ki, bizim üçün daha da bu çox vacibdir. Çünki biz vətən müharibəsindəyik, biz torpaqlarımızı azad edirik. Bizim o heç ona millət demək istəmirəm, heç tanınmayan bir tayfalar bizim torpaqlarımızı 30 ildir ki, zəbt eləmişdi. Və bu günləri biz artıq torpaqlarımızı azad edirik və biz torpaq uğrunda, vətən uğrunda döyüşürük. Döyüş yerində təbii ki, hamı bilir ki, burada ölə də bilər, qala da bilər. Ancaq dinç əhalinin gecə yatdığı vaxtı minalanması və orada da uşaqlar, hələ elə uşaq var idi ki, bir yaşı tamam olmamış uşaqlar da, süd əmər uşaqlar dünyasını dəyişmişdi, heç həyatı tanımadan, bilmədən bu dünyasını dəyişmişdi. Bu vandalizmdir, bu ermənilər tərəfdən bizim Azərbaycana olan böyük bir təcavüzdür. Mən elə düşünürəm, bütün dünya, beynəlxalq aləmdə artıq buna qiymət verirlər, axır ki, eşidirlər. Şükürlər olsun ki, mən bir şeydən keçirəm əsas məsələyə ki, bizim Ali Başkomandanımızın istər döyüş bölgəsində, istər beynəlxalq aləmdə bugünləri bilirsiniz, bütün dünyanın jurnalistləri Ali Başkomandanla intervyu götürür və Ali Başkomandan döyüşdə olduğu qələbələrdir ki, bir də elə jurnalistlərin cavablarını elə yerində verir ki, vallax ancaq fəxr eləmək lazımdır. Mən düşünürəm ki, bu fəxrimiz Ali Başkomandan inşallah torpaqlarımız azad olunandan sonra mən düşünürəm ki, Azərbaycanın bir dənə yeganə prezident olmalıdır, o da İlham Əliyev cənablar. Bəli, inşallah. Və çox qürur verici bir haldır ki, bütün dünya bizdən danışır, bütün dünyanın gözü bizdədir. Və inşallah ki, o torpaqlarımız ki, hansı ki, hamısı işğaldan azad olunacaq. Mən inanıram ki, Avropadan, digər ölkələrdən ora turistlər gələcəklər o gözəllikləri görmək üçün. Sizin nəsə əlavəniz vardır, Seyinç xanım? Mən əslində Gəncə Bərdə bu, deməli, biz haqq döyüşündəyik, yəni ki, haqq biz tərəfdədir, biz öz torpaqlarımızı geri alırıq, amma onların etdiyi bir terror əməli idi, yəni buna ancaq terrorçu deyə bir ad vermək olar, mən də onlara bir millət adı, bir insan adı verə bilmirəm. Bərdə, Gəncə, ilk Gəncədən sonra elə bir böyük ürəyimdə məni kimi milyonlar Azərbaycanlılar bunu yaşadılar, elə bir ağrı yaşayırdıq ki, yəni mən özüm bir 10 gün depresiyadan çıxa bilmədim və sonra dalbadal Bərdə hadisələri və bununla əlaqəli dünyaya, ictimaiyyətə əvvəl əlbəttə ki, çox çətin idi çatdırmaq, bir 10 gün, 20 gün Bərdə hadisələrindən sonra şükür olsun ki, bəzi xarici saytlar artıq bu haqda dəqiq məlumat başladılar verməyə və dünya ictimaiyyətinə çatdırmaq üçün, dünyaya çatdırmaq üçün ingilis dilində bir mahnı məndə hazırlayıram. Pray for Gəncə and Pray for Bərdə. Belə bir mahnımız bu yaxında olacaq. Və ümidvaram ki, məhz bu proyektlə haradasa
mən də öz növbəmdə dünyaya nəyisə çatdıra bilərəm. Çünki sosial müharibədə bəs qədər bunu edirik. Hətta indi onu sizə deyim ki, artıq ermənilərin bir deyərdim ki, bir 5% millətdən bir 5% artıq sosial müharibədə öz məğlubiyyətini qəbul edirlər. Yəni bunlar artıq başa düşürlər ki, bunlar artıq quduzurlar. Bəli, bir çox tanınmış, bir çox yox, elə demək olar bütün hər birimiz qoşulmuşuq bu informasiya savaşına da. İnşallah ki, qələbə sözsüz ki, bizimləndir. İnşallah şad xəbərlər eşidəcəyik, ardarlayacağam və o qələbə xəbəri, o böyük qələbə xəbərində inşallah yaşamaq bizə nəsib olacaq. Belişimizin baş sponsoru Zeytun Bağları'dır. 2005-ci ildən satışda var və Abşeronda yetişən tam təbii zeytunlardan çəkilir. Dünya brendlərinə meydan oxuyan və hal-hazırda ölkəmizdə milli brend olan Zeytun Bağları'dır. Seçiminiz Zeytun Bağları olsun, ailəniz sağlam olsun. Yandı yoxsa faydalı. Mən istəyirəm Nazilə xanımın yanına keçid alım. Nazilə xanım söyləsin bir daha ki, burada bizim üçün nə hazırlayır? Gələn qonağımız üçün, gördüyünüz kimi. Bəli, ekran o bir tərəfində əyləşən tamaşaçılarımız üçün. Gördüyünüz kimi xurmanın tumunu çıxarıram və arasına qozu qoyub bağlayıram tum əvəzi. Aha. Gördünüz, xəmirimiz deməli, yoğruldu. Xurmalı, qozlu, bəli, şirniyyat. Gördünüz, xəmirimiz yoğruldu və xəmirə su qatılmadı. Nə yoğurdu? Xəmir, xama, yağ, vanil, maya, pudra, duz. Aha. Un. Çox ləziz xəmir olacaq. Görürsünüz necə? Yağlı xəmir. Ümumiyyətlə, hansı xəmirdə bu xamadan istifadə olunursa çox ləziz. Yumuşaq xəmir hazırlandı. Yəni sudan qətiyyən istifadə etmədi. Sonra gördüyünüz kimi həmin bu kündələrimiz yayılacaq belə rulon formasında. Aha. Və bu xurmalar arasına düzüləcək. Düzüldükdən sonra bükülür və xurma uzunluğunda kəsilir. Kəsildikdən sonra siniyə düzülür, üzü yumurtalanır, küncütlənir, 180 dərəcədə bişir, 15 dəqiqə. Çox ləziz, dadlı Sevinç xanım, birbaşa sizə müraciət edilən bir xanım olaraq. Yəqin ki, mətbəxlə də belə deyim, aranız yaxşıdır, sözsüz ki, biz bunu həmişə Nazilə xanımdan söylürdük. Biz həm evimizin xanımıyıq, həm də qulluqçusuyuq da. Yəqin ki, evdə hazırlayırsınız, büşdüş eləyirsiniz, baxmayaraq da o informasiya savaşı, baxmayaraq, amma hər halda evdə mütləq yemək bişməlidir, düzdürmü? Elədir, mən də əlbəttə ki, hər bir Azərbaycanlı xanım kimi deyilənlərə görə çox dadlı yeməklər bişirirəm. Daha çox bu, belə deyək də, şirniyyatlar deyək, şirniyyatları da bacarırım, amma kalorili olduğuna görə maksimum onlardan az bişirirəm. O saat bilinir ki, kalorisi az yeməklərdən yeyirsiniz, bizdən fərqli olaraq. Amma biz son zamanlar, deməli, Füzul müəllim, mətbəximizdə çalışırıq ki, o işğaldan azad olunmuş torpaqların sakinlərini bura dəvət edək və o Qarabağ yeməkləri var, onları tamaşaçılarımıza təqdim edək və tamaşaçılarımız tərəfindən də çox yüksək dərəcədə alqışlanır və qəbul olunur. Hansı ki, onlar burada yaşasalar da, Bakıda məskunlaşsalar da, nə gözəl ki, o adətlərini, ənənələrini qoruyub saxlayıblar, həmin o yeməkləri, həmin o mətbəxi, bax, burada qoruyub saxlayıblar və biz tamaşaçılara təqdim edirik. Bəli, qozlu və xurmalı şirniyyat hazırlayırıq, inşallah hazırlanacaq. Dadına baxacaq qonaqlarımızla bərabər, sözsüz ki, sizi çay süfrəmizə dəvət edəcək. Füzul müəllim, bu arada idmançılar necə təbliğat aparmalıdırlar? Bax, bu da maraqlıdır bizim üçün. Siz bilirsiniz ki, bu günləri əskərlərimizin sırasında çox sayılı idmançılarımız, tanınmış idmançılarımız var. Bizim tanınmış idmançılarımız tez-tez bölgələrə gedirlər, döyüş bölgələrinə gedirlər, əskərlərə dəstək olaraq onların yanında olurlar. Və bu bizi sevindirir ki, artıq bizim əskərlərimiz bunu çox böyük alqışla qarşılayırlar. Tanınmışlardan bilirsiniz ki, Zabit Səmədov orada olmuşdur, tanınmışlardan Rafael Ağayev onların arasında olmuşdur. Yəni, demək istəyərdim ki, çox tanınmış idmançılarımız da bu dəstəyi verə bilir. Əfsuslar olsun ki, biz bu günləri özümüz, şəxsən özümü deyə bilərəm, mən gedə bilmirəm döyüş bölgəsinə. Bizim döyüş bölgəmiz buradır. Biz hər zaman hazır olmalıyıq. Ona görə hələ ki, Allaha şükür ki, ordumuz lazımı demək, cavabını verir düşmənlərimizin. Görürsünüz ki, bizim ordumuz öz gücü ilə tək-bətək torpaqlarını azad edir. Sadəcə nə, bizim əskərlərimiz
çox qəhrəman əskərlərdir. Və sadəcə də belə götürsək, biz elə düşmənlərimizdən sadəcə də çoxuq, istər ümumi sayda, istər əskərlərimizin sayında. Ona görə bizə heç nə ehtiyac yoxdur. Mən bütün fürsətdən istifadə edib, bütün idmançılarımıza çox sağ ol deyirəm ki, hamısı fəal iştirak edir. Biz, hamının iştirakı da şərt deyil, buradan gedim mən bölgəyə. Ancaq hər bir kəs bu günləri istər Instagramda, istər Facebookda paylaşanda hər biri dəstək göstərir idmançılarımız. Bunun özü elə kifayət qədər bizə, bizim ordumuza dəstəkdir. Bəli, çox sağ olun Füzul, mənim söhbətimiz hələ davam edəcək. Digər mövzuda da söhbət edəcək. Maraqlı bir ifadə var ekskluziv olaraq, hələ demirəm. Demirəm, sadəcə qısa aramız var. Bax, qaydaq, sonra hər şeyi biləcəksiniz. Yandı yoxsa faydalı. Verilişimizin baş sponsoru Zeytun Bağlarıdır. Gördüyünüz kimi iki qablaşdırmada satışda var. Əgər siz dadlı, ləzzətli salatlar hazırlamaq istəyirsinizsə, tünd qablaşdırmada olan zeytun yağından, yox, əgər ləziz, dadlı və isti yemək hazırlamaq istəyirsinizsə, onda bax belə açıq qablaşdırmada olan zeytun yağından istifadə edin. Seçiminiz Zeytun Bağları olsun. Ailəniz sağlam olsun. Sponsorumuz Azərduz. Gördüyünüz bu şişə qablaşdırılma sizin süfrələrinizin bəzəyinə çevrilə bilər. Bax, belə bir çevirimlə siz artıq duzu yeməyinizə əlavə etmiş olursunuz. Duz bitdikdə isə digər satılan kristal duzları bax bu qabın içərisinə əlavə edirsiniz və yenidən yeməklərinizdə istifadə edirsiniz. Azərduz, sağlam nəsillər üçün. Yandı yoxsa faydalı. Bəli, biz bugün mətbəximizdə deməli xurmalı, qozlu şirniyyat hazırlayırıq. Yenə də deyək ki, bu aralar mütləq şəkildə Siva xanım özümüzü qorumalıyıq. Çünki bu koronavirus adlı bu bəla hələ də dünyamızı zəbt eləyib. O yüzden mütləq özümüzü qoruyaq, sağlam olaq. Və mütləq şəkildə Nazilə xanım. Resepti buyurun, bəli, Nazilə xanım, buyurun, resepti söyləyin. Un 500 qram un, yağ 250 qram, xama 250 qram, pudra 40 qram, maya 20 qram, vanil 10 qram, duz 5 qram. Xəmir yoğrulur, gördüyünüz kimi yumuşaq bir xəmir. Yenə də təkrarlamaq istəyirəm ki, qətiyyən sudan istifadə etmirik. Gördüyünüz kimi yumuşaq xəmir hazırlanır, mayalı. Xurmalar arası bölünür, tumları çıxarılır və yerinə qoz əlavə edilir. Xəmir bu formada yayılır. Yəni, balaca kündələr eləyirik, böyük eləmirik ki, onu yaymaq daha asan olsun bizə. Xurmalar gördüyünüz kimi belə cərgə ilə düzüləcək, belə bir formada. Sonra büküləcək. Büküldüyü formada da xurma boyu doğranılır və listə düzülür, siniyə düzülür. Üstü yumurtalanır, küncütlənir, 180 dərəcə sobada 15 dəqiqə bişir. Bəli, içərisində qoz var. Bəli, çox ləziz, tamlı deyir, deməklə deyil, gərək bişəndən sonra yiyəsən, bəli, deyəsəm. Və mən bayaq tamaşaçılarımıza dedim, mənim özüm üçün də çox maraqlıdır, Füzul müəllim, siz həm də ifa edirsiniz. Mən istəyirəm, indi sizin bir ifanızı eşidək, ondan sonra elə bu yöndə söhbətimizi davam etdirərik. Nə ifa eləyəcəksiniz bizim üçün, tamaşaçılarımız üçün? Mən ifadan öncə bir açıqlama verim. Buyurun. Siva xanım bizdə profesional müğənnidir, profesional bu sənətçidir. Mən sənətçi deyiləm, sadəcə nə hərdən olur, hər bir insan zümzümə eləyir özü üçün. Mənim o zümzüməm biraz deyəsən çox olubdur. O zümzümə ilə mən bir mahnı yazmışam. Bu mahnı mənim özümündür. Musiqisi də, sözü də, ifası da mənimdir. Bu, mənim içimdən gəlib və bu günləri bu mahnı ancaq və ancaq nə ola bilər bizim əskərlərimiz üçün. Və təbii ki, burada mən yaxın dostum, qardaşım, çox istədiyim, dünya şöhrətli Muğan ifaçısı Alim Qasımov mahnının əvvəlində öz gözəl səsinlə bəzək verir. Arxasını da siz eşidərsiniz. Yəqin, Alim Qasımov kimi olmasa, heç olmasa, onun səsinin yanında istəyərdim ki, təbii ki, mahnı yaxşı olsun. Mahnın adı da Qəhrəman Əskərlərimiz. Çox gözəl. Eşidə elə əskərlərimizə bir ərmağan olsun, hədiyə olsun. Buyurun. Bəli. Bəli.
Deməli, Füzuli mənim, deyirsiniz ki, mən gedə bilmirəm bu öncəpəyə, siz burada elə döyüşürsünüz də, öz sənətinizlə, öz peşənizlə, bu ifa özü bir müharibə eləmək demək, maşallah olsun. Allah elə, sizə elə mən də onu demək istəyirdim ki, biz orada eləyə bilmədiyimizi, istəmirəm keçmişə qayıdam, ancaq bir kəlmə deyim ki, 1988-ci ildə ilk müharibə başlayanda mən Gəncə şəhərində polisdə çalışırdım və ilk döyüşə gedənlərdən biri elə mən olmuşam Qarabağa. O zaman indi Ağcakənddir, o vaxt Şaumən Selfki deyirdilər, o vaxt Rus Sovetin rəhbəri altında biz yaşayırız, Sovet Birliyində idik. Ona görə də adları da elə onlara uyğun eləmişdilər və ilk döyüşlərimiz də elə orada olub. Mən müharibə veteranıyam və demək istəyirəm ki, bu günləri ha çalışıram ki, mən də ora düşəm. Hətta mənim orada döyüşən tələbələrim var. Deyirəm ki, bəs gedirsiniz ora, bizə də demirsiniz. Deyirəm, məllim, siz vaxtında elədiyinizi eləyibsiniz. İndi bizim vaxtımızdır, bizim zamanımızdır, biz eləməliyik indi. İnşallah, deyir, biz buraları təmizləyək, siz bura gəzməyə gələrsiniz. Ay, inşallah. Arzu edirəm o gözəl günləri, çox yaxındadır.
arzu edirəm bütün Azərbaycan xalqı üçün o qələbə sevinclərini biz azadlıq meydanından başlayaraq bütün Azərbaycanın hər bir bölgəsində sevinclə bütün bayram eləyək. İnşallah. Amin, amin. Bütün bu arzulara sözsüz ki, bir Azərbaycanlı olaraq hər birimiz amin, amin, amin. Yenə də amin deyirik. Siva xanım, deməli bu dönəmdə sənətçilər, sənətçilərin işləri nədən ibarət olmalıdır? Qarabağın qayıdacağına sizə deyim ki, bir 10 ildə bundan öncə, 15 ildə bundan öncə sinəmə vura-vura inanırdım. Hətta buna görə bəzi insanlar vardı ki, onları anlamaq olur, inanmırdılar. Mən onlarla hətta belə müqayisəyə girirdim ki, əsas inamdır. Mən inanıram ki, Qarabağı biz qaytaracağıq və şükürlər olsun ki, mənim dediyim və çox məni kimi inananların da sözləri, yəni ki, inamları gerçəkləşir indi. Deməli, nəyə görə? Dedilər ki, siz bunu elə bir ki, özünüz yəni bunu istəyirəm deyəm. Yəni bu çox böyük bir sənətçilərə qarşı bir haqsızlıq demək olar. Çünki sənətçilər, şairlər, musiqiçilər, ifaçılar, rəssamlar, onlar da bir cür belə bir adətən müharibə devrini bu cür yaşayırlar. Necə yaşayırlar? Onlar öz emosiyalarını öz əsərlərində göstərirlər. Amma bu bu əsrlər boyu belə olub. Yəni ki, içində o yaşaya bilmədiyi emosiyanı ya evdə onu gizlicə gözyaşıyla çoxu gözyaşı tökə bilmir və onu öz əsərində əsərinə yansıdır, orada göstərir. Ona görə də mən alqışlayıram bütün sənətçiləri. Fərqi yoxdur, hansı sənətin sahibi olurlarsa, yəni mən məhz incə sənətdən danışıram. Onları alqışlayıram ki, bəli, onlar bu saat əsərləri ilə bütün tək Azərbaycana yox, bütün dünyaya car çəkməlidirlər. Bu daha çox rəssamlara da aiddir. Bu daha çox, yəni ki, hətta son zaman bizim bir neçə karikatura çəkənlərimiz var ki, məsələn, onlar bu saat daha çox fəal olmalıdırlar. Daha çox karikatura, bilirsiniz, yumorla da, yumor hissi ilə də dünyaya çox şeyi çatdırmaq olur. Əslində, yumorun arxasında böyük bir dram göstərmək olar, drama göstərmək olar. Satira, bəli. Bəli, satira bəli. Füzuli müəllim, elə Nazilə xanım da siz də hərdən müdaxilə eləyə bilərsiniz. Füzuli müəllim, mən bilmirdim. Tam mən yalan deməyi sevmirəm, tam səmimi etiraf eləyəm. Mən bilmirdim ki, siz dünya şöhrətli bizim idmançılarımızın, yəni Rafael Ağayevin müəllimi olmuşsunuz, Kobra ləqəbli Pərviz Abdullayevin müəllimi olmuşsunuz və bunları yəni sadalamaqla bitmir. Yeni dünya çempionları yetişir, Füzuli müəllim. İnşallah, inşallah. Bilirsiniz ki, ümumiyyətcə mənim çox saylı tələbələrim var. Tək Rafael Ağayev yox və yaxud Pərviz yox. İndi bir-bir hamısının adını sadalaya bilmirəm və yaxud dediklərimin adını demək istəmirəm, hamısı müharibədədirlər çoxları. Və mənim həyatdakı missiyam, mənim ən sevdiyim sənətim təbii ki, idmandır. Və bugün də mən Fövqəladə Hallar Nazirliyinin İdman Sağlamlıq Mərkəzinin rəisiyəm və istər Cənab Nazir Kəmaləddin Heydarov tərəfdən, istər Cənab Prezident tərəfdən mənə göstərilən böyük ehtimaddır ki, mən yenə də öz sənətimdəyəm və sənətim üzrə məni rəis qoyaraq bilirdilər ki, mən orada çox saylı idmançılar yetişdirəcəm və bu da davam edir. Əfsuslar olsun ki, bu xəstəlik pandemiya gəldi, çıxdı. İndi idmançılarımızın çoxsu belə intensiv məşqlərdən uzaqdadırlar, əfsuslar olsun. Ancaq ona baxmayaraq, havada, çöl şəraitində nə qədər kəhlə hava var, imkan var, orada məşqlər keçirilir. Mənim gənc idmançılarım var, sevdiyim tələbələrim var. Biri Fatmadır Hacıyeva, biri də Əlidir. Bunlar hər ikisi Xırdalandan, görün hardan, Xırdalandan Hövsana gəlirlər məşq eləməyə mənim yanıma. Və mən onlarla hal-hazırda həftədə 3 dəfə, 2 dəfə, 3 dəfə məşqlərini davam edir. Hələ ki, hava var, şərait var, eləyirəm. Bunlar da gələcəyin, inşallah arzu edirəm ki, gələcəyin Rafaili, gələcəyin Pərvizləri olsun. Azərbaycanın təmsil edəsin. Bəli, nə gözəl hissdir. İzləyirsən, baxırsan, sənin tələbən, sənin şagirdin bayrağı qaldırır. Necə gözəl hisslər yaşayırsınız siz. İnşallah bol-bol sevinclər arzulayırıq sizə, Füzuli müəllim. Və tamaşaçılarımıza bir daha xatırlatmaq istəyirəm ki, bizim Nazilə xanım bugün bizim üçün, qonaqlarımız üçün qozlu, xurmalı və yaxud da xurmalı qozlu şirniyyat hazırlayır. Çox
dadlı, çox ləziz görsənim. Bunun hətta konfetləri də var. Bəli. Çox insan sevir bax belə çərəzli şirniyyatları. İstəyirəm tamaşaçılarımıza xatırladaq. Deməli ki, yenə dediyim kimi xurma bölünür, arasından çərdəyi, yəni tumu çıxarılır, hı-hı, arasına qoz qoyulur. Gördüyünüz kimi qoz da para qozdur. Sonra isə xəmir yoğrulur, 500 qram un, 250 qram yağ, 250 qram xama, 40 qram pudra, yəni şəkər kirşanı, maya 10 qram, vanil 5 qram, duz 5 qram. Büsək duz əlavə edirik, həmişəki kimi dada görə. Gördüyünüz kimi nazik formada yayılır, xurmalar düzülür cərgə ilə. Düzüldükdən sonra fırlanılır, yəni bir dəfə fırlansın, bir neçə dəfə yox, yəni xəmir çox nazik olur. Döymə xəmirdir çünki ona görə nazik, xırt-xırtlı bir xəmir olur. Sonra isə siniyə düzülür, üstü yumurtalanır və küncüt səpilir üzərinə 180 dərəcə sobada 15 dəqiqə bişir. Bəli, inşallah tez bişir. 15 dəqiqə ərzində qoyuruq artıq sobaya, bəli, bişməyə. Qonaqlar xoruyu yiyənca, süfrə yığılanca. Şirniyyat hazırdır. Şirniyyat hazır olur. İnşallah, şirin yiyib şirin danışaq inşallah. Qısa aramız var, baxıb qayıdacaq mətbəximizə. Verilişimizin baş sponsoru zeytun bağlarıdır. Elmi araşdırmalar göstərir ki, zeytun yağından istifadə onkoloji xəstəliklərin riskini azaldır. Xüsusilə kişilərdə prostat vəz, qadınlarda isə süd vəzi xərçənginin riskini azaldır. O yüzden mütləq şəkildə bütün yeməklərinizdə və salatlarınızda zeytun yağlarından istifadə edin. Seçiminiz zeytun bağları olsun. Ailəniz sağlam olsun. Sponsorumuz Azərduz. Bir çox qidalarda yod çatışmazlığı olduğu üçün insanlarda immunitet zəifləyir və müxtəlif xəstəliklər yaranır. Xüsusilə zob xəstəliyi. Ona görə də mütləq şəkildə yodlaşdırılmış duz olan Azərduzdan istifadə edin. Azərduz sağlam nəsillər üçün. Sizə dadlı bergamot ətirli filli çayından danışmaq istəyirəm. Yadınıza gəlirsə, 80-90-cı illərdə hər birimizin evində istifadə etdiyimiz filli şəkilli çaylar var idi. Çox dadlı idi, çox ətirli idi. Çay sevərlər məni yaxşı başa düşərlər. Bax, hal-hazırda əlimdə tutduğum bu filli çayı əsl həmin o dadı verir. Filli. Nostalji dadı hiss et. Bəli, hazırdır bizim həmin bu şirniyyatlar. Özü çox çıxdı ha, maşallah. Yaxşı çıxdı. Aha, çox qısa istəyərdim xatırladaq tamaşaçılarımıza. 500 qram un, yağ 250 qram, xama 250 qram, şəkər kirşanı 40 qram, maya 20 qram, 10 qram vanil, 5 qram duz, xurma və qoz. İçliyi üçün. İçliyi yəni, üçün. Xurmanın tumu götürülür, çıxardırsınız, içərisində qoz qoyulur. İçərisində qoz qoyulur. Xəmir üzərinə bükürsünüz. 15 dəqiqə pişir. Yumurtalanır, yumurta, küncü. Üzünə küncüz səpilir. Olur, 15 dəqiqə 180 dərəcədə bişir. Əlləriniz yorulmasın, var olasınız. Mən Başkent Şirniyyat evinə bir daha təşəkkürümü bildirəm. Kolleksizə salamlayıram. İnanıram çox ki, bizi izləyirlər. Çox sağ olun, Nazilə xanım. Təşəkkür edirəm. Hörmətli, dəyərli qonaqlarımız var olun. Verilişimiz adından hədiyələrimiz də var. Filli çaylarından, çay içərsiniz inşallah. Zeytun bağlarından, zeytun yağları istifadə edərsiniz yeməklərdən. Və son olaraq istəyirəm arzularınızı eşidək. Füzun mənim, elə başda siz olmaqla. Arzularımız bir gün başqa ola bilməz. Bəli. Onu nə qədər təkrar eləsək, o qədər də deməliyik. Hər dəqiqə, hər saniyə. Mənim ən böyük arzum odur ki, axır ki, bizim xalqımız sevincindən, sevinclə göz yaşları da olsun. Hər bir kəsin, hər bir ailə üzvlərinin vətən müharibəsidir. Şəhidlərimiz var. Onlar o zirvəyə qalxır. Hər bir insana qismət olmur. Bu torpaq üzrə torpağı azad eləmək üçün canlarından keçiblər. Ən əsası da odur ki, biz böyük ümidlərlə axır ki, buna qayıtdıq. Mən inanıram ki, çox yaxın günlərdə o qələbənin sevincini biz yaşayacaq. Arzu eləyirəm bütün Azərbaycan xalqı, bütün azərbaycanlılar, Azərbaycanda yaşamayan dünyanın hər yerində bizlisiz ki, 50 milyon azərbaycanlı var. Elə yanımızdakı İrandakı ən azından 25-30 milyon azərbaycanlı hər gün oradan izləyirlər, hər gün oradan baxırlar, qələbələrimizə sevinirlər. Bütün xalqımıza arzu edirəm bu qələbəni yaşayaq, bu sevinci yaşayaq və ən əsası da ulu öndərimizin biz millətə
ən belə həmişə yaşadığımız bayram biz bunu yeni il deyirdik. İndi başqa dərə deyirik. Onun adını siz deyin. Nə deyirik biz indi ona? Həmrəy. Bəli, dünya həmrəy. Mən istəyərdim ki, bu sözdə yox. Biz bu sözü deyirik, həmrəy olaq. O sözün mənasını hər bir insan anlasın və biz bu günləri həmrəyik. Bəli, siz, bəli, bəli. Ali Baş Komandanın çıxışına fikir verirsinizsə, nə qədər o millətinə arxeyindir. O qədər ki, gördüyünüz ki, cənab prezident əlini yığaraq yumruq deyir ki, biz birik, yumruq kimi birik. Və hər yerdə də fikir verirsiniz ki, sözün ən əsas mənası budur. Bir olmağımız, həmrəy olmağımız və söz nə deməkdir? Deyir, Qarabağ Azərbaycandır. Bax, bu sözü demək, bax, bunun mənası budur. Odur ki, mən arzu edirəm ki, bir yumruq kimi millətimiz bir olsun. Bir-birimizə böyük hörmət ilə yanaşaq. Bir-birimizi sevək, bir-birimizi qoruyaq, torpağımızı qoruyaq. Çox sağ ol, Siva xanım. Mən əslində bütün Füzuli müəllimin dediklərinə qatılıram. Sadəcə bir şey demək istəyirəm, xalqımıza üzümü tuturam, deyirəm, özünüzü qoruyun. Çünki bizim xalq iki cəbhədə vuruşur bu saat. Arxa cəbhədə koronavirusla vuruşur. Bu dünya üçün əgər bir cəbhədirsə, bizim üçün artıq bu iki cəbhə. Bir də Qarabağ öz torpaqlarımız uğrunda vuruşuruq. Ona görə möhkəm dayanın, özünüzü heç bir psixoloji, necə deyirlər, sansıntıya atmayın. Yəni, ki, psixoloji durumunuzu gücləndirin. Çünki immun sistemi də məhz psixoloji bizim vəziyyətimizdən çox asılıdır. Qələbə bizimlədir. Qarabağ Azərbaycandır. Və sonda duet ifa edəcəksiniz. Elə baxsa istəyirəm bu barədə bir məlumat verəsiniz. Sonra həmin dueti eşidək. Deməli, bu mahnı məndə bir il idi yaranmışdı. Sözlərini həvəskar şair Ruslan Zeynalov adında bir çox hörmət etdiyimiz dostumuz yazıb. Mahnını Füzuli müəllimə biz təklif etdik. Yəni ki, mən eşitmişdim ki, Füzuli müəllimin çox gözəl rock səsi var və mahnı da təqribən rock üslubunda olduğuna görə özümüz müraciət etdik ona və çox sağ olsun ki, Füzuli müəllim bizə yox demədi. Sağ olsun. Mənim üçün də həqiqətən də belə vətənpərvər ruhda olan bir insanla çox istedadlı bir insandır. Onunla belə bir duet ortağı olmaq. Musiqisi mənimdir. Çox gözəl və qeyd edeyim ki, məhz bugün eksklüziv olaraq bu ifanı... Bəli, heç bir verilişdə, radiolarda gedir mahnı Qarabağ Azərbaycandır, amma televiziya verilişlərində heç vaxt getməyib bu eksklüziv. Çox sağ olun ki, dəyər vermişsiniz. İlk olaraq bizim verilişdə ifa edirsiniz. Hörmətli tamaşaçılar, bugünü sağollaşır, hələlik deyirik, amma sözsüz ki, həmin o möhtəşəm ifanı eşidirik hal-hazırda. Buyurun. Yazan zəfərlərin var, mübarizlərin, fəridlərin var. Döyüş zamanı vur əmrini gözləyən, qorxusuz yenilməz əskərlərin var. Şanlı ordumuz an həmin andır, fətih zirvəni bayraq qaldır. Haqdır yolumuz, biz bu yoldan dönmərik, hamı bilsin Qarabağ Azərbaycandır. Azərbaycan, səni sevirəm, Azərbaycan, fəxr edirəm. Dalğalansın bayrağımız, sən canımız, yaşa vətən. Azərbaycan, can deyirəm, Azərbaycan, fəxr edirəm. Zəfərlərin var, mübarizlərin, polatların var.
döyüş zamanı, vur emrini gözleyen, korkusuz yenilmez askerlerin var. Şanlı ordumuz an hemin andır, mehvet düşmeni bayrağı kaldır. Haktır yolumuz, biz bu yoldan dönmerik. Dünya bilsin, Karabağ Azerbaycan'dır. Azerbaycan, seni seviyorum. Azerbaycan, fehrediyorum. Dalgalansın bayrağımız, sen canımız, yaşa vatan. Azerbaycan, can veriyorum. Azerbaycan, fehrediyorum. Sponsor Zeytun Bağları, sponsor Azerduz ve Filli Çayı.